Boksçumuz Məhəmməd Abdullayev Paris Olimpiadasında ilk görüşünü keçirib. 92 kilogramdan yuxarı çəki dərəcəsində yarışan dəryəlcək ustamız 8-də 1 final mərhələsində Almanyalı Nelvi Tiafakla üz-üzə gəlib. Gərgin keçən döyüşün yekununda Məhəmməd rəqibinə məğlub olub. Xatırladaq ki, iyulun 26-sı start götürən yay Olimpiya oyunlarında 10.700-dən çox atlet 32 idman növü üzrə 329 proqramda qüvvəsini sınayır. Ölkəmiz isə 4-illiyin zirvə yarışına 15 idman növü üzrə ümumən 48 idmançı ilə yollanıb. Əlavə edək ki, Fransanın paytaxtında təşkil olunan Olimpiadaya avqustun 11-də yekun vurulacaq.